Hər kəs salamlar, bu videomuzda qarğa dalını hazırlama qaydası haqqında danışacaq. Bu tərz videoların gəlməsini istəyirsinizsə, videonu bəyənməyi unutmayın. Bugünə dək qarğa dalını yanlış bişirdiyinizi bilirdinizmi? Bir neçə qızıl qaydaya əməl edərək qarğa dalını daha ləzzətli bişirin. 1. Qarğa dalı bişməzdən əvvəl üst-üst hissəyə bölün. Bu çox vacib şərtdir. 2. Hissələri bişirəcəyiniz qazana töküb, su ilə doldurun. 3. Su qaynayanda qazana bir fincan süd və ya bir xörək qaşığı kərə yağı əlavə edin. 4. Qarğa dalını təxmini 10 dəqiqədə südlü, yağlı südə bişirib ocaqdan götürün. Bu qədər südlü ətirli qarğa dalını ənənəvi qaydada duz səpərək yeyin. Siz də bu tərz videoların gəlməsini istəyirsinizsə, kanala abunə olub zınqrov işarəsini aktiv etməyi, videonu bəyənməyi və rəy yazmağı unutmayın.